Susmaq razılıq əlamətidir. Qarşındakı bir insan sənə şər böhtan atırsa, susmaq razılıq əlamətidir. Səsini də tonunu qaldıranda yaxşı çıxmır. Bəli. Deyirlər ki, əşi, sən kişisən, o da qadındır. Bəli. Qadınlar bizim başımızın tacıdır. Gözümüzün nurudur. Amma həddinə aşmamalı. Peyğəmbər sallallahu əleyhi və səlləm də buyurur ki, cənnət xanımlarının ayağının altındadır. Amma gəlin belə də danışaq ki, tutaq ki, qadınlar cinayət edir, sonda cəmiyyətdə qadınlar tutmasınlar, cinayət işi açmasınlar. Biz qadın da qarşısındakı adama şər böhtan atanda yaxşı olmur. Nə isə bu barədə danışmaq istəmirəm. Olur belə hallar. Yəni insanı şərdən böhtandan Allah qorusun. Ay amin. Amin. Belə hallar amin. Olur. İstəməzdim olsun. Yəni mənim yaşıma başıma uyğun olan bir situasiya olmaz. Amma bilirsiniz, arzu olunmaz hallar olur. Həmən oturduğun yerdə kimsə sənə söz deyir. Elə sözlər var, elə işlər var ki, onu efirdə demək olmaz. Deyə bilmirik Zümrüd xanım. Mənim başıma çox gəlib. Əslində o qədər gerçəklər var ki, efirdə deyə bilmədiniz. Ay sizə qurban olum, gerçəklər var ki, mənim... Toya məclis idarə edirik. Ən birimizə olan xətir-hörmət olan bir insanlarıq. Siz öz başınızda məni siz təqdim edə bilərsinizmi toyda? Yox. Toy sahibi deməsə. Məclisə gəlirlər, titullu musiqiçilər, titullu oxuyanlar, xanımlar, bəylər, kimsə bunları toya dəvət edirlər, kimsə hansısa bir qonaq. Gəlirlər, toy sahibi deyir, bu adama söz vermə. Düşürlər mənim üstümə və yaxud sizin üstünüzə ki, mənə niyə söz verir? Deyirəm, ay qardaşım, ay bacım, ay sənə qurban olum, mən kiməm ki sənə söz verim? Toy sahibi səni qoymur oxumağa, mən nə haqqımdır sənə söz vermək? Belə ona görə adam bəzi şeyləri demək istəmir, utanırsan. Amma bir insanlar da, qadın da, bəy də özünə bir xətir-hörmət saxlamalıdır. Bir qarşındakı adama bir, yenə deyirəm, sən mənə inciməyə haqqın yoxdur. Yəni, mən sizin məclisə gəlmişəm, siz idarə elədiyiniz məclisə. Mən öz yanından, siz öz yanınızda mənə söz verə bilməzsiniz axı. Necə ola bilər? Öz yanınızda mən necə, mənə toy sahibi sizə deyir ki, bu sahibi kim çağırıb bura, bunu qoymu oxumağa, siz mən təqdim eləyə bilərsiniz mi? Də onun nə, başa düşmək, onun nə adət var hükümətə? Bu xanım mənə deyir ki, mənə deyir, toyda sahib söz verməyir. Həəəə! Mən də daha açığı da indi... Məsələ oradan başlayır. Oradan başladı. Və mən bilmirdim bunu, elə bilirəm, canlı yox, mənə deyir ki, mənə toy... Mən də dedim ki, mən kiməm ki, sənə toy söz verməyir, neysə.